Şabran rayonunda bədbəxt hadisə baş verib. Hadisə rayonun Məhəmməd Əsədov küçəsində qeydə alınıb. Bildirilir ki, yaşayış olmayan evin hasarı məhəllədə oyun oynayan uşaqların üzərinə aşıb. Nəticədə bir uşaq ölüb, ikisi xəsarət alıb. Bu barədə Baku TV məlumat verib. Şahidlərin bildirdiyinə görə uşaqlar hasarın ətrafında futbol oynayıblar. Daha sonra isə onun yanında dincəliblər. Hadisə də elə bu zaman baş verib. Anidən hasar bir neçə uşağın üzərinə aşıb. Hadisədən xəbər tutan qonşular köməyə qaçıb. 3 uşaq hasarın altından çıxıb. Hər üç az yaşlı Şabran rayon mərkəzi xəstəxanasına aparılıb. Lakin birinin vəziyyəti ağır olduğundan onun həyatını xilas etmək mümkün olmayıb. 2011-ci il təvəllüdlü Fəqan Ruslanoğlu Məmmədov dünyasını dəyişib. Digər iki az yaşlı 2011-ci il təvəllüdlü Pənah Zauroğlu Məmmədov və 2007-ci il təvəllüdlü İlkin Mahiroğlu Quliyevə lazımi tibbi yardım göstərilib. Faktla bağlı araşdırma aparılır.